Balakəndə narkotik vasitələrin qanunsuz dövriyyəsi və kultivasiyası ilə məşğul olan narkobaron saxlanılıb. Əməliyyat Balakən rayon polis şöbəsinin əməkdaşları və daxil qoşunların hərbi qulluqçuları birgə keçirib. Rayonun Mahamalar kənd sakini Kemal Sultanovun həyətyanı sahəsi helikopterlə havadan müşahidə edilərkən orada narkotik tərkibli bitkilərin becərilməsi müşahidə edilib. Onun yaşadığı ünvana baxış keçirilən zaman bostan bitkilərinin arasında əkib becərdiyi çəkisi 34 kilograma yaxın olan 587, həmçinin dipçəklərdə kultivasiya yolu ilə yetişdirdiyi 7 ədəd narkotik tərkibli çətənə bitkiləri aşkarlanıb. Rayon ərazisində narkobaron kimi tanınan Kemal Sultanov barəsində cinayət işi başlanıb. Digər bir tədbir nəticəsində isə rayonun gərəkli kəndi ərazisindəki meşə massivində kultivasiya yolu ilə yetişdirilən narkotik tərkibli bitkilər aşkar edilib. Ondan çəkisi 101 kiloqramdan artıq olan 71 ədəd çətənə kolu və 47 kiloqram 570 qram narkotik vasitə qurudulmamış marixuan aşkarlanıb. Həmin narkotik vasitəni becərən şəxslərin aşkar edilməsi istiqamətində əməliyyat istintaq tədbirləri davam etdirilir. Həyatyanı sahəmdə narkotik əkmişdim, 594 ədəd. Öz istifadəm üçün etdiyim əməldən peşmanam, heç kimə də tövsiyə etmirəm.